May ayının 26-sında Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəncilan rayonu ərazisindən keçən hissəsində Ermənistan Silahlı Qüvvələrinin Təxribat Diversiya Qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədinin pozulması cəhdinin qarşısı alınıb. Turkustan az bildirir ki, diversiya qrupunun digər üzvləri ərazinin mürəkkəb reliefə malik olmasından istifadə edərək geri qaçıblar. Diversantların qoyub qaçdıqları avtomobilin fotolara yayılıb, şəkilləri hərbi təhlilçi Ədalət Verdiyev paylaşıb. Dövlət Sərhəd Xidmətindən verilən xəbərə görə sərhəd döyüş məntəqəsində xidmətdə olan hərbi qulluqçuların sayıqlığı nəticəsində təxribat diversiya qrupunun hərəkəti vaxtında aşkarlanaraq zəruri tədbirlər görülmüş və nəticədə Ermənistan Silahlı Qüvvələrinin iki hərbi qulluqçusu saxlanılıb.